Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Artsaxın müdafiə naziri olmuş erməni general həbs edildi. Özünü buraxmış separatçı rejimin müdafiə naziri general-mayor Ali hərbi rütbəsinə malik Kamo Vardanyan Laçın sərhəd keçid məntəqəsində həbs edilib. Yeni Sabah az xəbər verir ki, bu barədə Raparak nəşri məlumat yayıb. Qəzet yazır ki, Müdafiə Naziri ötən gün separatçı liderlərlə birlikdə Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. Onun ötən gecə Bakıya gətirildiyi bildirilir. Xatırladaq ki, K. Vardanyan 2021-ci ildə 2-ci Qarabağ müharibəsindən sonra 44 günlük savaşın araşdırılması istiqamətində həbs olunan sabiq separatçı Müdafiə Naziri Cəlal Arutyunyanın yerinə təyin olunmuşdu. Bu vəzifəyə qədər K. Vardanyan 2012-ci ildən qondarma Dəqeyrə Madafiə Ordusunun baş qərargah rəisi postunu tutmuşdu. Aray ki, bu Azərbaycanlı vəkil müdafiə edəcək. Xankəndidə həbs edilərək Bakıya gətirilən separatçı Arayq Arutyunyanın vəkilinin kimliyi məlum olub. Axaraz az informaza istinadən xəbər verir ki, onun hüquqlarını tanınmış vəkil Alov Səfərəliyev müdafiə edəcək. Alov Səfərəliyev faktı təsdiqləyib. Bugün Arayq Arutyunyanın müdafiəçisi kimi onun dindirilməsində iştirak etdim. Səhhəti və psixoloji durumu yerindədir. Təkcə onu deyə bilərəm ki, onun dedikləri bir çox məsələlərin açılmasına kömək olacaq. Müdafiəmizi Azərbaycan Respublikasının qanunvericiliyinə, beynəlxalq konvensiyaların tələblərinə və vəkil etikasına uyğun olaraq quracağıq. Bir sözlə, peşə borcumuzu vicdanla yerinə yetirəcəyik. İran Ermənistanla sərhədimizə qüvvə göndərmək istəyir. İran Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Məhəmməd Hüseyn Baqiri ilə Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan arasında görüş keçirilib. Axaraz xəbər verir ki, bu barədə İran mediası məlumat yayıb. Baqiri bölgədə gərginliyin davam etməsinin Ermənistan və Azərbaycanla yanaşı regionun digər ölkələrinin də maraqlarına zidd olduğunu deyib. Tehranın Azərbaycan və Ermənistan arasında problemlərin həllinə kömək etməkdə maraqlı olduğunu deyən Baqiri iki ölkənin sərhədlərinə nəzarətçilər göndərməyə hazır olduqlarını bildirib. Heç bir ölkənin müdafiə gücünün və hərbi potensialının artırılması təcavüzkar məqsəd və niyyətlərlə müşayiət olunmamalıdır. Regiondan kənardan yeni aktorların olması mürəkkəbliyi və gərginliyi artırır, İranlı general deyib. BMT ABŞ-ı qani etmədi, onlar da Qarabağa daxil olmalıdır. ABŞ ədalətli və davamlı sülhə nail olmaq üçün Azərbaycan və Ermənistan rəhbərliyi ilə ən yüksək səviyyədə əlaqələri davam etdirəcək. Telegraf.com xəbər verir ki, bunu ABŞ Dövlət Departamentinin rəsmi nümayəndəsi Vedant Patil Ermənistanın Roma statutunu ratifikasiya etməsinə Moskvanın reaksiyasını nəzərə alaraq ABŞ Ermənistanı potensial Rusiya təcavüzündən qoruyacaqmı? Sualına cavab verərkən deyib. Ermənistanın suverenliyinə və müstəqilliyinə hörmət edirik, əlbəttə onun qanunvericilik proseslərini şərh etməyi Ermənistan hökumətinin ixtiyarına buraxacağıq. Biz hər bir ölkənin beynəlxalq cinayətlər məhkəməsinə qoşulmaq hüququna hörmətlə yanaşırıq, ABŞ rəsmisi bildirib. Patel qeyd edib ki, etnik ermənilərin hüquq və təhlükəsizliyinin təmin edilməsi üçün Qarabağda uzunmüddətli, müstəqil beynəlxalq müşahidə missiyasının yerləşdirilməsi çağırışını təkrarlayıb. Rusiya sülh məramlılarının Qarabağda olmasını şərh edən Patel qeyd edib ki, bu mövzu ilə bağlı spekulyativ fikir yürütmək istəmir. Əlbəttə, belə bir mövcudluq hələ də narahatlıq doğurur. Amma Birləşmiş Ştatlar bu məsələdə Azərbaycan və Ermənistan rəhbərliyi ilə əlaqə saxlamağa davam edəcək, ədalətli və sabit sülhü dəstəkləməyə davam etmək üçün əlindən gələni edəcək. Onun sözlərinə görə, ABŞ BMT missiyanın Qarabağa səfərindən sonra bölgədəki vəziyyətlə bağlı bəyanatlarını yüksək qiymətləndirir. Amma bu, ABŞ-ın bu məsələyə baxışını dəyişmir. Hətta BMT-nin səfəri fonunda belə inanmağa davam edirik ki, Qarabağda uzunmüddətli müstəqil beynəlxalq müşahidə missiyasının yaradılmasına güclü istək və ehtiyac var. Baş verənlər dünya münasibətləri sisteminin tamamilə dağılması deməkdir. Bəzi ölkələrin parlamentlərinin qərarları geri dönməz hal ala bilər. Telegraf.com Raparaka istinadla xəbər verir ki, bunu Rusiyalı politolog Maksim Şevçenko Ermənistan parlamentinin Roma statutunu ratifikasiya qərarına münasibət bildirərkən deyib. Ekspert hesab edir ki, Ermənistan bu addımı atmaqla olan qalan müstəqilliyini də tam itirir. Şevçenko vurğulayıb ki, Azərbaycanla müharibə artıq Ermənistanın suveren dövlət kimi mövcudluğunu sual altına qoyub və İrəvan üçün hər şey adının Qərbi Azərbaycan və ya İrəvan xanlığı olaraq dəyişdirilməsi ilə bitə bilər. Qəbul edilmiş qərar hansısa beynəlxalq hüquq sənədinin qəbulu deyil, bu Avropa Birliyinin mütləq vasalandıdır, Şevçenko vurğulayıb. Politolog Avropa Birliyinin Cənubi Qafqaza daxil olmağa çalışdığını söyləyib. İndi Avropa Birliyi Qafqaza girir. Doğrudanmı Türkiyə və Rusiyanın buna dözəcəyini düşünürlər?
Siz ermənilər bu cür yanaşmalarla Azərbaycanın və ya Osmanlı İmperiyasının bir hissəsi olmaq məcburiyyətində qala bilərsiniz. Köçəryan və Sarkisyan da əməliyyatla gətirilə bilərlər, şok açıqlama. Arayk Arutyunyan, Bako Sakiyan və Arkadi Qukasyanın qandallanması, ümumilikdə əli qana batan erməni cinayətkarların cəzalandırılması bir neçə aspektdən tarixi əhəmiyyət kəsb edir. Bu separatçılardan biri, yaxud hamısı Ermənistana keçə bilsəydi, mühacir lider olacaqdılar. Yeni Sabah xəbər verir ki, bunu siyasi şərhçi Asif Nərimanlı deyib. Onun sözlərinə görə, erməni separatizminin məhv edilməsindən sonra başçılarının Bakıya gətirilməsi qondarma artsaq ideyasına vurulan zərbə eləcə də Azərbaycana qarşı separatizm meyillərinin üzləşəcəyi taliyin nümayiş etdirilməsidir. Şahramanyanın bəlkə də amnistiya şansı ola bilər, lakin o, məğlub olmuş şəxs kimi qəbul edilməyəcək. Bakı Azərbaycan dövlətinə və xalqına qarşı cinayət törədənlərin cəzasız qalmayacağını praktiki olaraq göstərir. Əli qana batan erməni cinayətkarlara qarşı barışmaz mövqeyi ilə 21-ci əsrdə İsrail təcrübəsini təkrarlayır. Yahudi soyqırımına görə nasistlər sona qədər təqib edildi, cəzalandırıldı. Bugün rəsmi Bakı Azərbaycanlılara qarşı soyqırımı törədən şəxsləri bir-bir cəzalandırır. Ekspertin fikrincə, bütün bu olanlardan sonra bir gün Robert Köçəryan və Serj Sarkisyan üçün Eichmann əməliyyatının keçirilə biləcəyinə şübhə ilə yanaşmamalıyıq. Hazırda baş verənlər vətən müharibəsinin komponentlərindən olan cəza əməliyyatının davamıdır. Erdoğan'ın Zengezur açıklaması şok effekti yarattı, cevap verebilmediler. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Naxçıvan'da Azerbaycanlı həmkarı İlham Əliyevle görüşten sonra bildirdi ki, sentyabrın 11-də Zengezur dəhlizi ilə bağlı vədlər veren Ermənistan Başnaziri Nikol Paşinyanla telefon danışığı olub. Türkistan Az xəbər verir ki, bu barədə Ermənistanın Jogovurt qəzeti yazır. Nəşr Türkiyə liderinin açıklamasının Ermənistan tərəfindən rəsmən inkar və ya təkzib edilmədiyini vurğulayır. Ermənistan Başnazirinə Zengezur dəhlizini nə vaxt və harada vəd etdiyini, hansı müddətə söz verdiyini, yerinə yetirməyəcəyi təqdirdə hansı risklərin olacağını və söz verməyibsə, nə üçün inkar etmədiyini anlamaq üçün sorğu göndərdik. Ermənistan Başnazirinin ofisindən sorğumuzu aşağıdakı cavabı aldıq. Nəzərinizə çatdırırıq ki, 2020-ci il noyabrın 9-da verilən üçtərəfli bəyanatda Ermənistan Respublikasının ərazisindən keçən hər hansı dəhlizin mövcudluğu barədə heç bir məlumat yoxdur. Ermənistan Respublikasının imzaladığı heç bir sənəddə belə bir şey nəzərdə tutulmayıb. Erdoğan isə Paşinyanın dəhliz vəd etdiyini bildirib, bunu da sentyabrın 11-də telefon danışığından stat gətirərək deyib. Nə Paşinyan, nə də bizə verilən bu cavab Erdoğanın dedikləri inkar edir. Ermənistan sülh istəmir, yenə müharibə olacaq, İşxan Verdiyan. İrəvan Azərbaycan qanunlarına uyğun olaraq ermənilərin Azərbaycanda yaşamaq hüququnu tanımaq istəməyərək bütün ruhu ilə inteqrasiyaya müqavimət göstərir. Ermənilərin yüksək dövlət vəzifələrinə təyin edilməsi böyük xəyanət, Azərbaycan hökuməti ilə təmaslar millətə xəyanət kimi qiymətləndirilir. Axaraz xəbər verir ki, bunu erməni bloger İşxan Verdiyan Telegram səhifəsində yazıb. Başa düşmürəm ki, Ermənistan hara gedir, amma o açıq-aşkar yanlış istiqamətdə gedir. Nəsə yaxşı bir şey baş vermir. Əgər Ermənistan əbədi düşmənçilik yolunu seçibsə, belə də olsun. Amma bu halda yeni qurbanlar və ərazi itkiləri heç kəsi təəccübləndirməsin. Biz özümüz Azərbaycanı tanımırıq, bəs Azərbaycan nədən qorxub bizi tanımalıdır? Ermənistan sülh istəmir, ona görə də müharibə olacaq, o bildirib.